Pakistan, Cenubi Asya'da yerleşen en büyük ülkelerden biriydi. Hal-hazırda əhalisinin sayı 220 milyona yaxınlaşan Pakistan xalqını Azərbaycan xalqı ilə doğmalaşdıran bir fakt mövcuddur. 20-ci əsrin əvvəllərində Pakistan ərazisində taun epidemiyası başlayır. Ağır xəstəlik 100 minlərlə insanın xəstələnməsinə və kütləvi insan tələfatına səbəb olur. Epidemiyanın qarşısının alınmasında bir şəxs yaxından iştirak edir. Bu şəxs Azərbaycan sahibkarlıq tarixinin ən görkəmli nümayəndəsi, ilk milli sənayeçi və ictimai xadim, xeyriyyəçi Hacı Zeynalabdin Tağıyev idi. Pakistanın taun epidemiyası ilə ölüm-dirim savaşı verdiyi bir dövrdə Hacı Zeynalabdin Tağıyev şəxsi vəsaiti ilə 300 min ampul peyvənd alaraq oraya göndərmiş, bununla da pandemiyanın qarşısının alınmasında həll edici rol oynamışdı. Pakistan xalqı 1947-ci ildə müstəqillik əldə etdikdən sonra təşəkkür və minnətdarlıq əlaməti olaraq Hacı Zeynalabdin Tağıyevin bu xeyirxah və humanist əməlini tarix dərsliklərinə də daxil etmişdi. Hacı Zeynalabdin Tağıyev 1823-cü ildə dünyaya gəlib. Nəslən içəri şəhərli olan Hacı Zeynalabdin Tağıyev kiçik yaşlarından fəhləlik etmiş, 15 yaşından isə bənna kimi çalışmışdı. 1872-ci ildə neft sənayesində iltizam sistemi ləğv olunandan sonra Hacı Zeynalabdin torpaq sahəsi icaraya götürür və burada quyu qazdırır. Elə həmin il 12 neft çıxartma müəssisəsindən biri də Hacı Zeynalabdin Tağıyev firması olur. 1873-cü ildə bu sahə üzrə sahibkarlıq fəaliyyətinə başlayır. Bundan 4 il sonra 2-ci gildiyə tacir rütbəsi alır. 1878-ci ilin əvvəlində mədənində baş verən neft fontanı Tağıyevi Bakının zəngin neft sahibkarına çevirir. Əsrin 70-ci illərinin sonunda o artıq 3 neft zavodunun sahibinə çevrilir. Neft sənayesi sayəsində qazandığı sahibkarlıq uğurları onun başqa sahələrə də yatırım etməsinə şərait yaradır. Hacı Zeynalabdin Tağıyev əldə etdiyi qazanclarını insanlarla paylaşmış, xalqının rifahına yönəltmiş, insanlardan heç vaxt yardım əlini əsirgəməyərək xeyriyyəçi kimi də adını tarixə yazmışdı. Onun təşəbbüsü ilə 1903-cü ildə Şollar-Bakı su kəmərinin çəkilməsinə başlanılmışdır və 1917-ci ilin əvvəllərində su kəməri istifadəyə verilmişdi. Hacı Zeynalabdin Tağıyevin ayırdığı vəsait hesabına bir çox Azərbaycanlı xaricdə ali təhsil alaraq xalqın xidmətində dayanmışlar. Nəriman Nərimanov, Əlimərdan bəy Topçubaşov, Nəsib bəy Yusufbəyli, Mirzə Davud Hüseynov, Xudadad bəy Məlik Aslanov, Behbud Ağa Cavanşır, Lütfəli bəy Behbudov, Şövkət Məmmədova və onlarla başqaları onun təqaüdü hesabına təhsil almışlar. Hacı Zeynalabdin həmçinin Bakı Texniki Məktəbinin qəyyumu olmuş və 12 yoxsul müsəlman tələbənin təhsil haqqını ödəmişdi. Müsəlman şərqində ilk dünyavi qızlar məktəbinin adı da Hacı Zeynalabdin Tağıyevin adı ilə bağlıdır. Məhz onun inşa etdirdiyi bu qızlar məktəbi bir çox Azərbaycan qadınının təhsil almasında müstəsna rol oynamışdır. Bu məktəbin binası hal-hazırda Azərbaycan Milli Elmlər Akademiyasının Əlyazmalar İnstitutu kimi fəaliyyət göstərir. Bu məktəb binası ilə yanaşı, bir çox digər tikililərin inşası da Hacı Zeynalabdin Tağıyevin birbaşa maliyyəsi ilə baş tutmuşdu. Zeynalabdin Bakı Şəhər Dumasının üzvü, həmçinin Difai Partiyasının təsisçilərindən biri, Kaspi qəzetinin sahibi olmuşdu. 1924-cü ildə dünyasını dəyişən Hacı Zeynalabdin, Mərdəkəndəki bağından bir neçə yüz metr məsafədə yerləşən və inşasını özünün maliyyəşdirdiyi Axund Abuturab məqbərəsində dəfn edilmişdi. 1993-cü ildə Hacı Zeynalabdin Tağıyevin Xatirə Mərkəzi yaradılıb.